Salam, xəbərlərlə tanış olun. Cəbhədə gərginlik davam edir. Erməni silahlı qüvvələri atəşkəs rejimini dəfələrlə pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Bakı-Tiflis-Ərzurum qaz kəmərində partlayış baş verib. Partlayış kəmərin Qars şəhərinin Sarıqamış qəsəbəsinin keçən hissəsində törədilib. Partlayış barədə Qars valisi Günay Özdəmir mətbuata açıqlama verib. O bildirib ki, qaz kəmərinə PKK terrorçuları hücum edib, bölgəyə qaz verilişi dayandırılıb. Partlayış o qədər güclü olub ki, göyə qalxan alov Qars və Ərzurum şəhərinin bir çox ərazilərindən də görünüb, partlayış bölgədə yaşayan sakinlərin təşvişinə səbəb olub. Türkiyənin şimal-şərqində Artvin şəhərində sel suları 8 nəfərin həyatına son qoyub, 17 nəfər xəsarət alıb, 2 nəfər itkin düşüb. Sel yaşayış binalarından birinin dağılmasına səbəb olub, bəzi kəndlərlə əlaqə kəsilib. Sel nəticəsində baş vermiş torpaq sürüşməsindən sonra Hopada çox sayda iş yeri və nəqliyyat vasitəsi suyun altında qalıb. Meteoroloqların məlumatına görə Türkiyənin şimal-qərbində yağışlı hava şəraiti hələ 3 gündə davam edəcək. Rusiyanın Rabitə İnformasiya Texnologiyalar və Kütləvi Kommunikasiyalar üzrə Federal Nəzarət Xidməti yerli provayderlərə bugündən etibarən dünyanın ən məşhur virtual ensiklopediyası olan Wikipedia-ya girişi məhdudlaşdırmağa göstəriş verib. Söhbət məşhur saytın rus dilində olan bölməsindən gedir. Bu göstərişə səbəb saytdakı kateqoriyaların birində narkotik vasitələrin hazırlanmasına həsr olunmuş səhifə ilə əlaqədar olub. İnternet provayderləri ayrıca səhifəni bloka qoya bilmədiyindən onların bütün səhifəyə girişi dayandıracağı gözlənilir. Vladimir Putin 2012-ci ildə yenidən dövlət başçısı seçildikdən sonra Rusiyada uşaq pornoqrafiyası, narkotik vasitələr və ekstremistlərlə bağlı materiallar, həmçinin intihara dair təlimatlar verən, onu təbliğ edən saytların bağlanmasına dair qanun qəbul olunub. Hava haqqında məlumatla davam edirəm. Bugün Bakıda və Abşeron yarımadasında buludlu hava şəraitinin üstünlüyü təşkil edəcək, ara bir yağış yağacağı gözlənilir. Mülayim şimal qərb küləyi əsəcək, havanın temperaturu gün ərzində 25-27 dərəcə isti olacaq.